Sumqayıt şəhərində qanunsuz fəaliyyət göstərən heyvan kəsmə məntəqələrində reydlər keçirilib. Monitorinqlər nəticəsində bir sıra qanun pozuntuları aşkar olunub. Qeyd edək ki, aparılan reydlər əhali arasında yoluxucu xəstəliklərin, eləcə də koronavirus infeksiyasının qarşısının alınması məqsədi daşıyır. Qida Təhlükəsizlik Agentliyi tərəfindən qanunsuz heyvan kəsimi fəaliyyətinin qarşısının alınması məqsədi ilə həyata keçirilən tədbirlər davam etdirilir. Küçə və yol kənarlarında eyni zamanda heyvan kəsimi üçün nəzərdə tutulmayan yerlərdə heyvan kəsimi fəaliyyətinin qarşısının alınması üçün Sumqayıt şəhərində növbəti reyd keçirilir. Reyd zamanı Sumqayıt şəhərində sanitar gigiyenik norma və qaydalara əməl olunmadan qeyri-qanuni heyvan kəsimi və ət satışının həyata keçirildiyi yerlər aşkar edilib. Baytarlıq nəzarəti həyata keçirilmədən ət məhsullarının satışa çıxarıldığı məlum olub. Digər heyvan mənşəli məhsulların satışına yol verirsiniz. Süd, qatı, mənşəyə məlum olmayan məhsulların satışıdır. Bu da qanunla inzibati xəta hesab olunur. Ona görə də sizə inzibati xəta haqqında protokol tərtib olunur. Bəzi kəsim məntəqələrində hətta istifadəyə yararsız ət məhsulları da aşkar edildi. Monitorinqlər çərçivəsində yararsız ət məhsulları ilə yanaşı heyvan kəsimində istifadə olunan avadanlıqlar aktlaşdırılaraq götürüldü. İstifadəyə yararlıq müddəti demək olar ki, istifadə yararsız ona görə də onu satmırıq və onu bu dondurucuda saxlamağınız da yol verilməz. Qanunsuz heyvan kəsimi ilə məşğul olan şəxslərə fəaliyyətlərini qanunvericiliyin tələblərinə uyğun qurmaları barədə xəbərdarlıq edilib. Məlumat verildi ki, heyvan kəsimi mərkəzləşdirilmiş və müasir kəsim məntəqələrində həyata keçirilməlidir. Bu monitorinqlərin nəticəsində bir sıra qanun pozuntuları, faktları aşkar edilmiş və müvafiq qaydada həmin sahibkarlıq subyektləri ilə maarifləndirici tədbirlər həyata keçirilmiş. Eyni zamanda İnzibati qaydada tənbih tədbirləri üçün işlərə başlanmışdır. Aparılmış profilaktik tədbirlər nəticəsində əsasən az sayda belə faktlar aşkarlanmışdır. Aparılan reydlər əhali arasında yoluxucu xəstəliklərin eləcə də koronavirus infeksiyasının qarşısının alınması məqsədi daşıyır. Elmira Seyfəddin qızı, Rizvan Əkbərli, ITV Xəbər.